Görək, kim var, kim yox burada, WhatsApp-ında xəbər edeyim bizim hörmətli Dimitri qardaşımıza. Mənim elədir. Salam qardaş, mən Dimitriyə Skype-dən zəng edirəm, deyin qoyun, açsın zəhmət olmasa. Əslən vətənlər, nə baş verir Elvin İsayevindən bağlı, Rəfai Piriyevindən bağlı? İstəyirəm bu barədə sizdən bir danışam, bilirəm ki, hamınız həsrətimi gözləyirsiniz. Çünki yeganə dəqiq məlumat ancaq Azər Filtrinə sizə işlə biləcəksiniz. Bəziləri hissinə, duyğu ilə danışır, bəziləri bilmirəm, indindən niyyətən danışır, amma hər həldə ən doğrunu ancaq bizdən işləyəcəksiniz. Bunda mən belə tam məsuliyyətimlə deyirəm. Bugün Vüqar Xasayev, hörmətli bizim vəkil dostumuz, mənə məlumat verdi, zəng ilə danışdıq. Qohumları, həyat yoldaşı etibarnamə əsasında adam göndərmişdi, müqavilə bağlamışdılar. Vüqar bəyə vəkil tutmuşdular Elvin İsayev üçün. İki gün, üç gün onu, iki gün deyəsən, görüşməyə buraxmadılar. Beləliklə, vəkilinə hüquqlarını pozdular. Elvin İsayevin müdafiə hüquqlarını pozdular. Bugün Bakı vaxtı ilə saat 3-də, 15:00-da onların görüşü baş tutdu. Vüqar müəllim mənə dedi ki, bəs görüşdük, müstəntiq də oradaydı, onun obisi vəkil də oradaydı, onu vəkil demək mümkündürsə, onu vəkil təyin ediblər, vəkil artıq şahid deyir Elvin əleyhinə, Elvin təbii hüquşuna bu şeyləri bilmir, başa düşmür. Amma biz indi buradan çox ciddi məsələlərdən danışacaq. İstərdim ki, hamınız da diqqətlə qulaq asıb dinləyəsiniz. Çünki hər birinizə bunlar lazım olacaq. Hüquq baxımdan bu şeyləri bilməyiniz lazımdır. Elvin İsayev Vüqar Xasayevin vəkilliyindən imtina eləyib. Ki, mənə vəkil lazım deyil. Sağ olun, təşəkkürlər. Bu xanım bəsdir, o mənə müdafiə edəcək, özüm müdafiə edəcəm və s. Yəni, iki gün bundan öncə Elvinin adından yayılmış o müraciət ki, var idi. Vəkili də ona imzalamışdı. Vəkil imzalayıbdı ki, onun müdafiə edədiyi adam cinayətlərini etiraf edir ki, mən Peterdə elədiyim, Rusiyada elədiyim hərəkətlərin cinayət olduğunu etiraf edirəm. Halbuki, onun əməlində heç bir cinayət tərkibizadı yoxdur. Elvin İsayev öz konstitusiyon hüququunu müdafiə edir. Öz vətənin, öz xalqın, öz qohum qardaşının hüquqlarını müdafiə edir. Dilə gətirirdi. O, heç bir vaxt demədi ki, silahın çıxın küçüyə, indi ona deyirlər ki, sən kütləvi ixtişaşlara nə bilin çağırmışsan, eləmişsən, qətiyyən. Hüquqşünaslar bilirlər ki, nə var, nə yox. Amma Elvin İsayev hətta özü, səbəbini hələ demək, danışmayam bu barədə, bizdən danışacağım indi. Səbəbindən asılı olmayaraq, əgər mənim müdafiə elədiyim adam özünü cinayətkar elan edirsə, etiraf edirsə, mən vəkil olaraq onun yazdığı ərzədə qol çəkə bilmərəm. Başa düşürsünüz, bu vəkil etiqasında, ümumiyyətlə, müdafiə hüququna zidd olan bir şeydir. Ki, mən şahid edirəm ki, bu adam mənim yanımda bunu etiraf elədi. Bu qız vəkil deyilən adam ora qol çəkib Elvin nəzərsində ki, mənim iştirakımla bunu yazdı. Yəni, sabah Avropa Məhkəməsində əsən vətəllər bir məsələ qaldıranda ki, Elvin İsayev qanunsuz tutulub, hökumət göndürədə onun vəkilini ki, gec şahidliyə elə orada ki, sənin burada imzam var, bu sənin yanında bu etiraf edib. Deyə bildinmi? Vəkil bilə bilməlidir, bu vəkil işindən aid olan şey deyil. Vəkil sadəcə olaraq onun yazdığı ərzəni öz vəsatəti ilə, burdan da bunu deyirəm, mən o vəkil balamız başa düşsün, bilsin. Yaxşı olar ki, o gedib ərzə yazsın, çıxsın vəkillikdən. Onunla vəkil çıxmaz. Bir insan taleyini bu qədər təhlükə atmaq və öz pişirəsində bu qədər hörməsli eləmək yaraşmaz. Onunla vəkil çıxmaz o qadınla kimsə. Qətiyyən. Get Avropa Məhkəməsində izahat ver ki, bu sənin yanında etiraf edib. Bu da sənin imzan. Bitti. Bu şahid oldu. Şahid olacaq adam vəkil edə bilməz. Öz-özünə vəkil mütləq imtina eləməlidir. Öz-özünə. Kənarlaşmalıdır işdən dərhal. Başqa vəkil təyin olunmalıdır. Əgər ola bizim istədiyimiz vəkili Vüqar Xasayevi buraxmırlarsa, təbii ki, indi
Bayaq elə efirdə siz danışa-danışa zəng kağıdı gördünüz, mən səs efirə vermədim. Danışan evinin qardaşı idi. Dedi ki, Ukraynadakı bir vəkil tutmuş ona, Valentina Dimitrievna, o Azərbaycana getmək istəyir. Və biz bütün dünyanı yönəldəcəyik Azərbaycana. Gedib Elvinlə görüşsün, nə görüşsün, nə bunun sərbəst iradəsidir mi? Əslən vətənlər, siz Elvin yaxşı tanıyırsınız. Elvin heç bir zaman sərbəst şəkildə, əgər o baskı altında deyilsə, o şantaj altında deyilsə, o hədə altında deyilsə, heç bir vaxt vəkildən itin eləməzdi. Mən peşəkar vəkiləm. 90-cı ildə həbs olunanda 3 vəkilim olub. Əlavə ictimai vəkillər vardı o vaxtı. Əlavə ictimai vəkillərim vardı, deyən qədər. 2003-cü ildə həbs olunanda, 98-ci ildə, o qədər həbs olmuşam, yadımdan çıxır. 98-də həbs olunanda Aslan İsmailov mənim vəkilim idi, Vüqar Xasiyev mənim vəkilim idi, Süleyman Qasımov mənim vəkilim idi. 3 vəkilim vardı, Namizəd Səfərov 4-ə mənim vəkilim idi, hələ bir 5-ci də vardı. 5 rəsmi vəkilim var idi, əlavə 2-3 nəvədə ictimai müdafiəçim var idi. 2013-cü ildə həbs olunanda yenə də mənim bir neçə vəkilim hələ kim müraciət eləsəydi, yenə də deyin, gəlin, gəlin. Niyə vəkilin artıq deyil, o yağın artırılığı şorbanın dadını qarşılmaz ki. Vəkilin çoxluğu nə ziyanı var ki? Vəkil ziyanı elə vermir ki, Elvin İsayev ola bilməz ki, vəkildən öz iradəsinə uyğun imtina eləsin. Qətiyyən bu mümkün deyil. Deməli, ya onu qorxudurlar, ya onu təzyiq eləyirlər, ya onu şantaj eləyirlər. Nəyin bahasına olsun ki, müstəqil vəkil qoşulmamalıdır. Dövlətin təyin etdiyi vəkil də dövlətə işləyir. Necə ki, artıq imza qoymağı ilə o qız sübut elədi ki, o vəkil deyil. O, orada hökumətin agenti kimi fəaliyyət göstərir. Gedib orada dursun Elvin üstündən. Mən sizə iki dənə fakt deyəcəm təcrübədən. Dostlar, hələlik zəng eləməyin. Telefonuna qəbul eləmirəm. Telefon mərhələsi deyil. İki dənə fakt deyəcəm sizə öz təcrübəmdən. Birini o gün dedim. 90-cı il idi. Bu Şəmkirdən Dilqəm Əliyev adlı bir zabit var. Anaları Zəhrə xanım. Bunu bir daha deyirəm mən. Və qürur duyuram ki, vətənimizin elə qadınları var, elə ailələri var. Ana müradət eləmişdi o vaxtı Qarabağ müharibəsi başlayanda oğullarına ki, Rusiyada onlar xidmət edirdilər. Südümüz isə haram eləyərəm, əgər gəlir vətəni qorumasaq. Hamısı Rusiyadakı gül kimi vəzifələn atdılar. Gəldirə qoşuldular müharibəyə, orduya. Və günlərin bir günü Dilqəm Əliyevi həbs elədilər. Bir məşhur şair dostumuzun vasitəsi ilə Zəhrə xanım gəldi, tapdı məni, biz müqavirə bağladıq. Getdim mən, MTN-də saxlayırdılar Dilqəm Əliyevi, dünən dedim bunu. Təkrirdə fayda görürəm. Diqqətən qulaqsın, söhbət nədən gedir? Mən götürdüm, orderi getdim Milli Təhlükəsizlik Nazirliyinə. O vaxt 5-ci, 7-ci mərtəbədə oturdular, o İstintaq İdarəsi. Bir Rüfət Mansurov deyilən orada bir ləyəqəsiz adam otururdu, İstintaqın rəisi. Getdim, mənə dedilər ki, müsəndi gəldi, dedi ki, sən vəkil istəmir o, sən istəmir. Dedim, sən mənə deyə bilməzsən ki, o istəmir. Mən gəlmişəm oraya əlimdə, mən görüşməliyəm, adam özü mənə deyəməli, sən istəmirəm. Sən kimsə mənə deyəsən, o sən istəmir. Nəyəsə, çox böyük haki oldu, söhüşdü, savaşdı, ağlı, bayram barışdı bir-birinə. Axır başı gördü, yoxu, mən çıxmıram, idarənin də işini pozuram, özü haqlı pozuram. Urfət Mansurov mənə o xox gəldi, arsacım, kəsəcəyəm. Hərçəndir sonra 98-ci ildə o işlərinə çatdı, mən həbs olunanda. Amma o vaxtda ona imkan vermədim mən. İmkan vermədim və Dilqəm Əliyevi gətirdilər görüşməklə. Oturduq, gördüm də qanı qara, qaş qabağı, mənə baxmaq da istəmir. Salam oğlum, salam, salam, bəs mənə alan günləri, mən sənin vəkilinəm, mən vəkil istəmirəm. Konkret, mən vəkil istəmirəm, dedim ki, Dilqəm bəy, siz vəkil istəməyə bilərsiniz, məni ananız göndərib, siz məndən imtina eləyə bilərsiniz. Amma başqa sizin mütləq vəkilə ehtiyacınız var, bunu mən bilirəm. İstədiyiniz vəkili tutmaq üçün sizin hüququnuz var ki, məhz vəkil məsələsini həll eləmək üçün ən yaxın qohumundan görüşəsən, ananla, ana aşağıda gözləyir. Görüşün, anan nə deyər, onu da əmək eləyərsiniz. Mən hələ oturacaqım burada, çünki mənə ana göndərir vəkil, sən məni
o halda imtina edə bilərsən ki, məni göndərən adamla sən danışasan. Sənin çünki məndən şübhələnmək haqqın var ki, mən bəlkə agentəm, belə Əlkərim demiş ki, mən hökumət adamıyam. Ola bilər. Ananla get danış sonra. Çünki birdən uşaq başını qaldırdı, dedi, olar görüş mənimlə. Dedim, əlbət olar. Qanun var. Vəkil məsələsini mütləq həll eləmək üçün sənə şəxsi görüş verilməlidir ananla. O vaxtda bilirsiniz da, istinaq altında olan adamı görüşməyə imkan vermirdilər. İndi şükürlər biraz qayda qanunla dəyişib, təcrübəxanada hamı gedir. İstinaq zamanı görüş olur. O zaman imkan vermirdilər. Qanuna zidd idi. Amma bir bu məsələdə sən hüququn var adı, çoğunluq hüququn bilmir. Dedi, onda mən anamla görüşmək istəyirəm. Bu müstəntiq, o istintaqın rəisi başladılar. Azdırmaq demək öyle şey yoxdur. Mən oturacağım burada, çıxmayacağım kabinetten. Ta o vaxta qədər ki, anası ilə görüşüb çıxsın gəlsin, mənə sözünü desin. Getdi anası ilə görüşdü. O gün dedim, o əvvəl gəlişindən, ana ilə görüşdən sonra gəlişini çəkib videoya yan yana qoysaq, gözəl bir eksperiment olardı. Təəssüf çəkə bilməmişik o vaxt. Gəldi oturdu, dedim ki, nə oldu? Nə qərar verdiniz? Dedi ki, qəbul edirəm. Siz mənim vəkil olacaqsınız. Bu dəmdə müstəntiq dəsə bir söz demək istədi. Dilqəm Əliyev döndü ona dedi ki, Malçı Şinok, ya mayor, tu kapitan. Onun zvaniyası mayor Dilqəm Əliyev tutmuşdular ki, dostlar. Həbs eləmişdilər ki, qoysunlar müdafiə nazirinin üzünə. Mafiya öz oyunlarına Dilqəm kimi bizim cavan, istedadlı, qabiliyyətli övladlarımızı qurban verib istifadə eləməyə çalışırdılar. O da kişi kimi dirəşdi ki, qətiyyən mən belə bir alçalıq eləyə bilmərəm. Eləmədim ki, deyəmərəm. Nəsə o vaxt mən onu axıra qədər müdafiə elədim. Allahın köməkliyinə inanıram ki, məndən də onlar razı qaldılar. Baxmayaraq ki, o vaxt iş də verdilər də ona müəyyən maddələrinə. İkinci bir hadisə deyəcəm sizə dostlar. Bir gün Suraxanı məhkəməsində getmişdim, işim var idi bir mülk işlə bağlı. Təsadüfən elə oldu ki, hakim bir cinayət işinə baxırdı da, mən də oturmuşdum zalda, açıq iclasdır da bu. Hər bir adamın hüququ var iştirak eləsin. Amma oturmuşam vəkillər oturduğu yerdə, vəkillərin yanında. Nümayəndə kimi getmişəm bir prosesdə iştirak eləməyə. Bir də baxdım ki, cinayət işi başladı, cinayət prosesi başlayır, araşdırma. Bir nəfərə gətirdilər qolu qandalı, saldırdılar Rəşad Xanın arxasına. Proses başladı. Hakim soruşdu müttəhimdən ki, siz özünüzü təqsirə bilirsinizmi? Bu verilən iddiamda bu narkotik al verildi. Dedi ki, yox, mən dedi, baxın görür, mən idmançı adamam, mən bunu çəkən deyiləm, satan deyiləm, deyiləm. Falan kəsi belə vurdum, neynədim, polislər mənə cibimə bunu zorla atdılar. Mən qətiyyən qəbul eləmirəm. Qəbul eləmirəm deyəndə, mən bir yanımda bir nəfər qayda sanki, ay oğlum, necə qəbul eləmirəm? Bəs sən özün mənim yanımda oğuz demədin ki, sənin cibindən çıxdı, bu nəşə səninkidir, sən çəkənsən. Belə deyəndə mən döndüm, baxdım bu adamı, tanımadım kimdi. Oturub vəkillərin yanın stolunda. Başa düşürsünüz, bir yan-yana oturmuşam mən oyunu bədbax. Bu cavan oğlan Rüşad Qanın arxasından qayıtdı ki, sən nə danışırsan, bir ədəb söydü bunu ki, sən vəkil deyən belə belə. Nə vəkilə sən kimsən, satqın filan filan. Aləm qarışdı bir-birinə. Hakim gördü ki, bu mənim yanımda belə şeyin olması heç yaxşı olmadı. Tez məhkəmə məni təxirə saldı. O vəkilləri və müttəhəmi zaldan çıxardandan sonra ikimiz qaldıq. O mənə bir söz dedi orada, o hakim. Dedi, bəy, gör ha, bu məmləkətin vəkili bu gündədir. Sən də ilişmirsən biz hakimlərə. Eşitdiniz? İndi o hakim də mənə baxır, o vəkil də mənə baxır. 100% bilirəm ki, bu dəqiqə odur baxırlar. Hakim dedi ki, ay bəy, gördüyün o vəkil də ha o. Bu məmləkətin dedi vəkili belədir. Bu hala salınıb. Sən də biz hakimlərdən əl çəkmirsən. Hər gün bizi tənqid edirsən, yazırsan, bozursan. Deyə kolleqa unutsan. Vəkil əsən vətəndər. Öz müttəhimin əleyhinə şahid elədi məhkəmədə. Bir dənə sən deyəcəm sizə. Yadıma düşdü, özümlə bağlı. Mən yaxşı vəkiləm, onu biləsiniz. Özünün tərifliyindən indi bir hərdən bir dən. Tərif, asla təsir edilən zəhərlə, ha, mənə uymayın çox. 96-cı ildir Bakı Şəhər Məhkəməsində iş aparıq.
adam uğurları vardı o vaxtı. Deməli 12 deyəsən epizod idi. 9 müttəhim. O vaxtı Bakıda bir Bakı Şəhər Məhkəməsi var idi. O Azneftdən gedəndə o bayıl tərəfə, sağ tərəfdə yekə bir binası vardı. Böyük bir zalı var idi. Haradasa bir 300-400 nəfər adam tuturdu zal. Deyəsən Azər müəllim idi hakim. Azər Hüseynov idi deyəsən. Azər Hüseynov idi. Bədən salam verirəm Azər müəllimi. Allah canı sağ eləsin. Orada əslən vətənlər, bunlar bir sizə deyirəm sizə. Nağıl danışmıram, siz özü danışıram ki, bunlar bilərsiniz, öyrənərsiniz, mariflənərsiniz ki, hüquq nədir, vəkil nədir, müttəbi olunda nə eləmək lazımdır, müdafiə hüququ necə realiz olunur, necə həyata keçirilir. Öyrənin bura. Nəsə gəldik, bu adam orada, o vaxt mən Rasim Ağamirov adlı Şirvandan bir oğlanın vəkili idim. Buradan da salamlayıram. Neşdir, Moskvadadır. Onun vəkili idim. Proses başlayanda bir nəfər bu tutsaqlardan, müttəhimlərdən biri əlin qaldırdı ki, bəs mənim etirazım var. Bu kim etirazım var? Dedi ki, mənim bu vəkil etirazım var. Mənim də yanımda bir Cahangir deyə Cavanşirdir. Bula adını deyəcəm ki, tanıyasamınız. Cahangir deyəsən, belə bir arıq kişidir. Otur mənim yanımda. Dedi, mən ona etiraz edirəm. Niyə etiraz edirsən? Dedi ki, bəs o adam istintaqda İstintaq vaxtı mənim vəkilim olubdur. Onun gözünün qabağında məni eşşək kimi döyüb öldürürdülər. Mənə qolça ətdirirdilər. O da gülürdü. Şeylə, müstəntiqindən mırt vırırdı orada. İndi başqasının vəkildir burada. O şahid olmalıdır bu işdə. Məni döyəndə o şahid görüb o. Onun yanında məni döyürdülər. Xahiş edirəm kənarlaşdırın bu şeydən. Prosesdən. O vaxtı da həmin o etiraz edilən müttəhimin vəkili artıq məhkəmədə. Deyəsən, Dadaş Dadaşov idi. İndi hakim işləyir, vəkil dostumuz. Dadaş, səhv eləməmizə, Dadaş idi. İndi qanuna görə vəsadət etiraz verilibsə, bunun gərək hamı müzakirə edir, hər öz fikrini deyə. Azər müəllim soruşdu ki, vəkillərdən buyurun, hər öz sözünü deyəsən. Onda da Rəhmə Aynə xanım orada çıxış edir. Teymur İsmiyev bizdən bir prosesdədir. 9 nəfər müttəhimdir, 9 vəkildir. Yəni Azərbaycan belə deyəndə sizə belə sambarlı vəkilləri var, çıxış iştirak edirlər. Və mən də o sambarların içində idim güya. Hərə bir söz dedi, təbii ki, hamı müdafiə elədi ki, bəs əgər dediyi həqiqətsə, faktsa, indi Cahangirdən də o vəkil özü sözünü deyər, ondan sonra qərar verin, təmin olsun vəsadət. Dadaş da yazıqdır, dedi ki, mənə deyibdi bu sözü. Mən də istəyirəm getsin. Nə söz mənə verilən, mən də onda Azərbaycan vəkillər kollegiyasının əziz vətənlər, rəyasət heyətinin üzvüyəm. Yəni, oturam o vəkillərin arasında rəsmi status olan bir dənə mənəm. Yəni, vəkillərin rəhbərliyən mənəm. Yaşca məndən böyük olmağına baxmayaraq, o bəzilərdə orada məni bir vəkillərin arasında, adətən çox vəkil işləyəndə, olanda bir işdə, vəkillərin bir yazın mən qanunu, öz aralarında bir böyük seçərlər ki, o ümumi prosesi idarə eləsin. Əgər hamının marağı eynidirsə, bir işlədirsə, bu vəkillərin belə bir qaydası var. Burada indi öz aləmlərində da mənim də vəzifəm var deyə kollegiyanın rəisində üzvüyəm. Məni biraz böyük kimi qəbul edirlər. Sözü mənə verdi axıra. Dedim ki, bəs təbii ki, təmin olunsun və xahiş edirəm, məhkəmə təxirə salınsın. Bu vəkilin məsələsi həll olmalıdır. Yox, özür istəyirəm. Birinci vərhələ dedim ki, hə, mən də razıyam. Çox ciddi məsələdir. Bu çıxarılmalıdır prosesdən. Bu vəkilin təminat, şey, iştirakı təmin olunmamalıdır burada. Zalda da oturmağa yer yoxdur, iynə atsan yerə düşər. Niyə? Çünki 13 epizod, oğurlanan kimin idrak hakimiyyətinin uşağı, Suxsudun oğlu, Pamuzudun oğlu, belə yaxşı belə proses gedir orada. 9 nəfərdə müttəhim. Təsəvvür edin, demə necə edir? 22 maraqlı ailə tayfa var. Oturmaq yeri yoxdur məhkəmə. Hamı da belə baxır ki, bu nədir? Biniz anı, vəkilin yanında müttəhimi döymək ola. Deyir, döyürdü, bu da hırtıldıydı, müstəntiq də mırt vırırdı orada. Qayda qanuna görə axırda sözü verirlər dostlar. O əleyhinə etiraz olunan vəkilə ki, indi o da sözünü desin, sonra məhkəmə qərar verəcək. Bu da məndən yan-yana oturubdu. Bu durdu ayağa, dedi ki, möhtərəm hakimlər, bilirsiniz bu vəkillər, bizim hamının ünvanına deyir indi bunu. Dedi, bilirsiniz bu vəkillər niyə bu cinayətkarı müdafiə eləyir? Mən də belə yanımda da başımın üstündə belə baxıram belə. Hakim dedi ki, niyə müdafiə eləyirlər ki? Dedi, bu Dadaş var ha. Bu Dadaş o vəkilidir. Onun pul alıb.
Ona görə o müdafiə edir. Bunu deyən əsas vətənlər, bunu danışan vəkil də, bu sözləri deyən peşəkar vəkildir güya, kollegiyanın üzvüdür. Mən də kollegiyanın rəhbərlərindən biriyəm. Mənə yanlış bir şeylər deyir. Deyir, bu dadaş o cinayətkar onu görə müdafiə edir, yoxdur, pul alıb. Azər mənim dedi ki, boşa düşmədim, sən lufa varsan, vəkil pulardır, necə şey deyir. Bunun vəzili olmadı. Keçdi o biz vəkillərə. Anya xanım, nə deyiz, Teymir İsmiyev, hamısı ki, burla pul giyirlər, pul alıb, onu görə müdafiə edirlər. Qutardı hamı keçdi mənə, yaxında qutub mənim yanımda, durub mənim başımın üstündə, belə barmağını gətirdi mənim başıma belə elə, bura, bura. İndi də yadıma düşəndə başım arxıya, az qalq başımı deyəcək. Deyək, baba, Qurban Məhməd o görürsünüz, bilirsiniz, bu nə bu müdafiə edir? Deyək ki, nə müdafiə edir, mən nəndə belə qısırmışam, baxırım, ya yavaş bir də başım deşildi. Deyək, bu pul almağından başqa o, bu özü cinayətkardır. Bu deyək, bu vurzaqona oturtdurur, bu adam oğullarımı özü təşkil edir. Mən deyək, sonra da olan müdafiə edir, çıxadır oradan. Siz bunu tanımırsınız, bu mafiyozdur bu. İndi hakim dedi ki, ayıbdır, bir danışmağa fikir verir, nədir? Bunu necədən deyil, bu davam eləyir. Əsən vətənilər, bu vəkil daha danışılan adam. Axırda nə desə yaxşıdır? Ancaq mən vəkilliyə istintaqdan gəlmişəm. Mən istintağın təəssübün heç vaxt belə cinayətkarlara vermərəm. Bu məşhur bir hadisə daha dostlar. Bu qeyri-adi bir şeydir. Azərbaycan vəkilliyinin tarixində bu gün, həmin gün qara bir gün idi. İndi bizim oturan vəkillər hamısı durub qalacaq, bu nə danışır belə? Bu adam deyir ki, müttəhəmdə zal dolu adamla. Deyir, mən vəkilliyə gəlmişəm istintaqdan və mən istintağın təəssübünü belə cinayətkarlərə vermərəm. Açığı İşi aparan Azər müəllim də, hakim, o özə şoka düşdü. Ki, sən nə danışdın? O uşağı mən əlimi qaldırdım. Onu da dedim ki, mən hörmətli hakim, xahiş edirəm, məhkəməni təxirə salın, təcili. Mən bu adamın məsələsini qoyacağım rəhsət heyətində. İstəyirəm bizim bu söhbətimizi Azərbaycan bütün vəkilləri dinləsin. Fərq eləməz, hörmətli həmkarlarım. Fərq eləməz siz kimsiniz, mənim sizin şəxsiyyətiniz qətiyyə maraqlı deyil. Mənim sizin fərqi yoxdur, sizi ora kim aparıb qoyub ora. Sizə indi rəhbərliyə eləyən o gədə ki var, nədə oğlanıdır, bağırıqdır, bağırzadədir, nədir? Sizin öz işinizdir, amma dediyimi yadda saxlayın. Ölüb gedəcəyik, cavan vəkillərə deyirəm mən bunu. Vəkilliyi hörmətdən salsaz, dövlətiniz əldən gedəcək. Özünüz cəhənnəm. Dövlət məhvuracaqdır. Vəkil institutu qədər bir dövlət üçün vacib olan 2-3 institutlar hüquqda. Onun birincisi vəkildir. Qeyrətiniz olsun, namusunuz olsun, ləyəqətiniz olsun. Satılmayın. Satmayın insanları. Adamın həm pulunu alırsınız, həm də onu satırsınız, taliyinlə gəlirsiniz. Eləməyin belə. Mən həmin gün məhkəməni təxirə saldırdım. Getdim dəhrə kollegiyaya. Raportu yazdım və o adamın məsələsini qoydum rəis heyətinə. Onda Azər Tağıyev idi bizim kollegiyanın sədri. Nə qədər çalışdı onu müdafiə eləsin, çünki götürmüşdü işlə. Dedim, elə şey yoxdur. Bu adam vəkillə ləkədir. Mən onu vəkillər kollegiyasından uzaqlaşdırdım əsən vətənlər. Sonra mənə həbs elədilər. 98-ci ildə. Mən 2003-cü ildə azadlığa çıxanda gördüm ki, o Cahangir təzədən bərpa olub kollegiya, mən isə o kollegiya bir daha götürmədilər. Və sonuncu dəfə mən bu Azərbaycandan qaçmamışdan öncə getdim sənətlərimi verdim. 2007-də də test verib keçmişəm. Sonra qərardı, qanun dəyişdi, testdən kənar mən qəbul eləmədə, çünki əvvəl vəkil olmuşam. Sənətlərimi verdim, o Bağırov. Dünənki qoduq üzü istəyirəm ifadəyə görə. Dünənki küçük. Mənə nə desə yaxşıdır? Dedi, səndən vəkil olmaz. Ona görə ki, 1988-ci ildə SSR-in vaxtında sənə töhmət veriblər. Səndən vəkil çıxmaz.
məndən vəkil olmaz Azərbaycana. Mən amma belə vəkiləm. Mən xalqımı sevirəm. Həqiqətən mən sizi sevirəm. Müdafiə edim hər bir adama öz övladım kimi baxmışam, öz ailə üzvü kimi baxmışam, onu öz balam kimi müdafiə eləmişəm, özüm kimi müdafiə eləmişəm, döyüşmüşəm kişi kimi. Vəkilin qeyrəti namusu olmalıdır, vəkil satılmamalıdır. Mənim millətimin bədbaxtçılığı oradadır ki, onu həm prokuror iddiam eləyir, həm istin müstəntiq, həm hakim, həm də vəkil. Həm də vəkil. Bu xalqın müdafiə hüququ yoxdur. Ona görə bu gündəyik. Ona görə bu gündəyik, dostlar. Başa düşün. İndi nə baş verir? Elvin İseyevə güya vəkillik etməli olan xanım onun yazdığı ərziyə qol çəkir ki, bu, bunu mənim yanımda yazdı, mən şahidəm. Dərhal kənarlaşdırılmalıdır. O vəkil deyil. O hökumətin əlində alətdir o qadın, o qız kimsə. O alətdir, nə vəkil çıxmaz. Kollegi təmizlənməlidir. Və yeni hakimiyyətdəsən vətənilər, bu rejim dəyişən kimi, şəxsən mənim bir vəkil olaraq, bir nümrəli vəzifəm vəkillər kollegiyasına qaydaya salmaqdır. Əgər o vaxt mənə məsləhət bilsəz, o kollegi hətta rəhbərlik etmək iddiasındayam. Vəkil institutu Azərbaycanda dirçəlməlidir. Bizim hörmətli Vüqar Xasayev gedir görüşür, Elvin İseyev ondan imtina edir. Niyə? Niyə imtina edir? Əgər onun yanındakı vəkil, o qadın ki var ha orada, güllədi nədir? O vəkil həqiqi vəkil olsaydı, onu əvvəlcə də hazırlanmalı idi ki, Elvin İseyevi. Belə bir vəkil gələcək, eşdə belə söhbətlər var sənin haqqında, Azərəfidim hər gün səndən danışır, bütün dünya səndən danışır, xalq və dünya səni müdafiə edir, möhkəm ol, qorma. Gələcək, mən orada özümü belə aparsam da sən deyirək, mən işləyirəm, qorma. Biz ikimiz əli verib səni müdafiə edəcəyik. Yox, yox, bu, tam tərsində olub orada, tam tərsində olubdur. Elvin imtina eləyibdir. Niyə imtina eləyibdir? Görəsən, o, öz iradəsinə uyğunmu bunu eləyibdir, gəlin indi dəqiqləşdirək. Tanısınız da bu adamı? Kimdir bu adam? Ancaq period. Elvini aparıb tikə-tikədə doğrasalar da qorxmayın, dostlar. Mən öz səs yazımı saxlamışdım uşaqlara. Demişdim, əgər məni aparsalar, çək, birdən çəkiliş eləcəklər. Elvin filan sözü deyilən, filan sözü deyilən. Mənə inanmayın, mənə inanmayın. Ancaq mübarizə period, qorxmayın. Bu metodu ispisalini onları aparırdıraq. Elvini və göstərək ki, biz belə eləyə bilirik və qoy uşaqlar qorxsunlar. Qorxmayın, dostlar. Ancaq period, ancaq period. Eşitdiniz? İndi xahiş edirəm, hamınız WhatsApp telefonları açın, hazırlayın. Təkrar verəcəyəm. Çox xahiş edirəm. Bu hissəsini çəkirsiniz bizim ekranına və duyamadan paylaşırsınız. Və bunu da sizə deyim ki, bu məsələni mən Elvinlə əvvəlcədən danışmışam. Ona başa salmışam ki, nə baş verəcəkdir. Ona demişəm ki, İçəridə sənə təhlükə olmasın deyə, fiziki cəhətdən sənə məhv etməsinlər deyə, qurtulasan deyə, nə desələr, deyirəm baş üstə. Nə desələr yaz, deyirəm baş üstə. Kim olmasın sənin? Sən orada neyin ədini asılı olmayaraq, onsuz xeyir yoxdur. Bir dənə özünü qor demişəm. Nə desələr, deyirəm baş üstə. 100% adama xoxca qorxudublar ki, qətiyyən vəkil ola bilməz, ancaq bu qız olmalı sənin yanında. Və məndə olan məlumatı görəcəsən vətənilər, Elvin İsayev kameraya salınmamışdan öncə 3 nəfər onun kamerasına adam olub. Onu təzə salıblar ora. İndi bunu mən hardan bilirəm, özüm bilirəm. O üçün heç bir dustaq olmuyub, məhkum olmuyub. MTN-i xüsus adamlar olubdur, salıblar onun yanına. İndi söz çəkmək üçün mü, xox gəlmək üçün mü, öldürmək üçün mü, döymək üçün deyə bilmərəm mən. Amma İlham Əliyev bunu bil ki, mən bunu bilirəm. Və hər biriniz bu şeyə görə cavab verəcəksiniz. Əslən vətənilər, telefonları hazırlayın, yazın, xahiş edirəm.